Rusya sərhədləri yaxınlığında vəziyyət hər an alınana bilər. Yeni Avaz Komitası istinadən xəbər verir ki, bunu Rusya Prezidenti Vladimir Putinin mətbuat katibi Dmitri Peskov deyib. Rusiya nəinki Ukrayna ətrafında gərginliyi azaltmaqdan imtina edir, həm də qoşunlarını sərhəddə cəmləşdirməkdə davam edir. Yeni Avaz Komitası istinadla xəbər verir ki, bu bəyanatda ABŞ Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Ned Price çıxış edib. Biz eskalasiyanı hiss etmədik. Əslində biz bunun tam əksini gördük. Son həftələr, hətta son günlər sərhəddəki Rus qoşunları artıb, deyə sözcü öz fikirlərini bildirib.